Fəzay, bugün ən çox Azərbaycan cəmiyyətində müzakirə olunan mövzulardan biri də ermənilərin Qarabağa reinteqrasiyası ilə bağlıdır. Bununla bağlı Azərbaycan dövləti portal yaradıb və s. və ilaxır. Amma cəmiyyət narahatdır. Yəni bu ermənilər necə qayıdacaq Qarabağa? Yəni sizcə bunlar qayıdacaqmı? Qayıdacaqsa hansı sayda ola bilər? Necə ola bilər? Buyurun. Bir bunu deyək ki 10 illiklər boyu Ermənistan cəmiyyəti, ermənilər, ümumiyyətlə dünya erməniliyi anti-Azərbaycan, anti-Türk ideologiyasına zəhərlənib. Bu ideologiyadan uzaq olmaq üçün Ermənistanda və ya ermənilər arasında fərqli düşüncə ilə nəsillər dəyişmək. Ona görə generalım, məsələ bundadır ki, bu ermənilər Suriyaya çağırdılar. Bugün sizin yanınıza bir söz deyir, sizden üz döndürən kimi sizin ünvanınıza daha başka şeyler deyir. Bunu ile Paşinyan'ın biz hareketlerinde, davranışlarında, danışığında görürüz. Ona göre de ümumiyyətlə bugün Ermənistan degradasiya içinde çok ağır durumda. Psikoloji olarak, hele maddi cihetini, iqtisadiyyatını koyacağım sana. Onlar əsrlərdən bəri sökülmüş olduğu ideologiyanın, o mifi dağıldığını görürler. Bu Azərbaycan ordusu dağıttı. Ali Baş Komandan dağıttı. Yani denizden denize, Böyük Ermənistan mifi gəlir. Həm dünyanın en qədim ölkəsi, en mədəni ölkə, xalqı, sivil dünyanın, necə deyirlər, yaradanlardan birinin onların türetmiş olduğu vəhşilikləri dünyaya təqdim etməklə Azərbaycan alt üst ilə yani sivil, mədəni dünyanın başlanıcından gələn ve dünya bəşəriyyətə büyük insanlar veren bir etnos Qarabağ ilə qoya bilərdi mi? Onu Qarabağa döndürmək olardı mı? Onu Ağdamı Azərbaycanın Xirosiması deyil. Bəli. Bunu edərdilər mi? Demek bu vəhşi millət. Buna ihtimal yoxdur. Bunu arka çevirersen sen arkadan vur. Onun için mühkün bunun yüzünde durmalısın. Ben onların içinde büyümüşüm. Anadolu olmuşam. Orta mektebi orada kurtarmışam, bitirmişim. 18 yaşında oradan çıkmışam. 7. sınıftan, 8. sınıftan 11. sınıfa kadar biz onlarla aynı mektepte okumuşuz. Onlar bize göz açmak imkan vermediler. Rayon merkezine gitmeye imkan vermediler. Her gün bizden dalaşırlar. Her gün bizim burnumuzu kanadırlar. Bizim başımıza taş vururdular. Yaşama koyun vurdular. Çünkü çok uydular. Bir çok olan da ise onlar çakka kimi çekildiler kenara. Türkü kimi çekildiler kenara. Bu milletine, bu etnosuna birce yaşamak çok çendi. Bugün Türkiye'de. Hemen o Ermeniler soyadı değişip Türk adı götürdü. Ama onun kafası değişmiyor. Onun işi değişmiyor. Ona göre de ben düşünüyorum ki biz keçmişi unutmalı değiliz. Bu etnosun iyi becerilerini unutmalı değiliz. Herhalde Azerbaycan devlet seviyesinde, prezident seviyesinde onların reintegrasiyasından bağlı təklifini verip kayda bilərler. Gidene deyirlər, getmeyin. Siz Azerbaycan vatandaşları getdiler. Niye getdiler? Niye bir nefer kimi getdiler? Ona göre getdiler ki, bugün Fransa bu hukuklardan çıksın. Etnik temizleme meseleleri koysun. Öyle bir mesafe alsın ki, bu aparıp Birleşmiş Milletler Teşkilatı'nda müzakereye koysun. Bizim Ali Başkomandan ne etti? Amerika Birleşmiş Devletleri'nin devlet katibinin teklifini derhal kabul ederek Birleşmiş Milletler Teşkilatı'nın misyasını burada çağırdı. Evet. Ve geldi gördü burada hiç ne yok. Bu büyük bir geliş. Hem de iki defa. İki defa. Bu büyük bir geliş idi. Yani onlar istediler ki Azerbaycan güya bunlara soykırım töredi, bunlar da etnik temizleme olup diye bu zorakçıyla çıkardı, böyle şeyler yoktu. Ermeni bizim muhbirlere, bizim telekanal, şeylere adı neydi, reportörlere evet. Dediler ki biz gidirik de bizim öz hükümetimiz dedi gidirik. Başladı Ermenilerin ünvanına söğüş söylemeyi. Lanet yağdırmak. Gittik orusta
Dedi ki, tapancanı mənim başımı dirəndilər, mən çıxdım. Yalandan, yalan, her şey görüntüda desin. Yani bu tür, bu tür ilk Müslüman sən nə dərd olarsın? Mənəviyyət yox, ləyəqət yox, hadisiyyətinə hürmət yox. Bu, bu etnos dəhşətdir. Onu elə mən düşünürəm ki, el etmə lazımdır ki, gələn gəlsin, gələr mənim, mənə və gəlir ki, onların, gerçi de çətin olar çünkü sındırılıblar, onlar bilirlər ki, onların burada yeri yox. Və mənə belə gəlir ki, Qarabağdan gedən bütün ermənilərin separatizmdə və xunta rejimində yeri var. Əli var, bəli, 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 doğru. Bunun üçün bir mənim argumentim var. Nədən 30 il ərzində onlardan bir 100 nəfər çıxıb meydanda demədi ki, tutarım bunu. Bəli, etiraz eləmək. Etməyim bunu. Xocalı soğurum törətməyir. Niyə etmədilər? Azərbaycanda mehriban yaşayır. Niyə etmədilər? Əksinə, BBC-nin jurnalistlərin aparmış olduğu sorularda qocası da, bəli, gənci də, qadını da. Hər kəs dedi ki, biz onlarla yaşaya bilmədik. Yaşaya bilmirsə cəhənnəm olur. Getdi, bəli. Sən nə işin var mənim vətənimdə? Bu bir. İkinci bir tərəfdən biz tolerantlığına dünya özünü sübut eləmişik. Onlar neyin evlərdir? Gəlsinlər, evləri var, müştəri var, Azərbaycan orada gözü yoxdur. Gəlsinlər, müştəri ilə bağlı, evləri ilə bağlı. Satın satsınlar, satmadın, bu işin oraya geçsinlər, nə vaxt ilə satarlar. Ancaq onların tələdən Azərbaycana gələrək, ola bizim bu çoxlar üçün qəbulundan deyil. Bizdən bircə yaşayışı, bir şəkildə, 30 min, 20 min gələrək, 30 min gələrək, Han kəndində yerləşsələr, orada bizim 30 il baraklarda yaşayan, çadırlarda yaşayan, süçoğulların oynadığı, rəqs etdiyi yerlərdə yaşayan o məzun köçünlərlə orada neyə yaşayan? Bəli, uyğun deyil. Neyə yaşayan? Bu cəhətdən türlər demişlər, nasıl ola bilər qardaş? Doğru. Necə ola bilər? Ona görə də bu məsələlərə mən tam fərqli yanaşıram. Artıq Paşinyan səviyyəsində deyildi ki, buradan gedənlər 3 gün artıq Ermənistanı tərk et, bəli. Get, ola gedəcək. Nəinki Ermənistan. Hətta mən tam məsuliyyətlə deyirəm. Yaxın bir 5-10 ildə görək Ermənistanda bir erməni qalacaq, qalmayacaq. Çünki onlar artıq Azərbaycanın, Türkün onun başı üzərində oynatmış olduğu o sərt qılıncı gördülər, ağır zərbə aldılar. Məğlub duruma düşdülər və həm də ki, o torpaqlar onların deyil. Bəli. O torpaqlar Azərbaycan köklərindir. Bəli. Qədim tarixi torpaqlarımızdır. Mənim yaşadığım Zəngəzurdan tutmuş daha Göyçəyə qədər. Hamısı o torpaqlar Azərbaycan torpaqlarıdır. Azərbaycan türklərinin torpaqlarıdır və onlar burada aborigen deyil. Qafqazda onlar yaddır. Onların dövləti də yaddan Rusiya. Rusiya özünün geopolitik məqsədləri üçün bunu yaradı. Türkiyəyə qarşı, İrana qarşı oradan bir plasarm kimi istifadə edəcək. Bəli. İndi baxın nə olur? Tutarım zahibə. Rusiya ilə Ermənistan da böyük savaş yedir. Hələ baxaq görək, bu savaş nə ilə qutaracaq? Bu savaş bir tərəfdən, oradan Fransa burnunu soxur Qafqaza, bu tərəfdən İran və bütün bunların müqabilində bizim qardaş Türk xalqımız, Türk dövləti, İmkan verərmi ki, Fransa gəlsin, Qafqaza yerləşsin? Qətiyyən. Aralıq dənizinin şərqində imkan verdi mi Fransaya? Neyə etdi? Ona Tanrının bir dərsini verdi. O gəmələrini sürdü, apardı. Qafqaz region olaraq Qafqazlarındır. Qafqaz regionunda yaşayan ən böyük dövlət Rusiyadır, Türkiyədir. Bugün Rusiya ilə Türkiyənin arasında yüksək münasibətlər var və Ermənistanın da talihini yeri gələndə bu kədə ötələyəcək.